Salam Azərbaycan, sabahınız xeyir olsun, əziz tamaşaçılarımız, yeni iliniz, yeni günümüz mübarək. Sabahınız xeyir dostlar, bayramınız mübarək. Yeni ilin ikinci günündə sizin qarşınızda olmaqdan çox məmnunuq. Bizim bayram efirlərimiz bugün də elə davam edir və bugün də tam fərqli bir ATV səhər görəcəksiniz. Musiqili, qonaqlı, qaralı bir buraxılış hazırlamışıq və ümid edirik ki, zövqünüzü oxşaya biləcəyik. Qarşıda çox maraqlı 2 saat var və bu 2 saat ərzində bələdçiniz biz olacaq. Mən Şahin Əliyev və həmkarım Lalə Azərtaş. Beləliklə, ən tezdən oyanan və studiyamıza təşrif buyuran ilk qonağımız, əməkdar artist Rəşad İlyasov. Bəli, Rəşad, sabahın xeyir. Xoş gəlmişsiniz. Xoş gördük. Salam edirik sizi, bayramınız mübarək olsun. Çox sağ olun, mən də təşəkkürümü bildirirəm. Mən də sizin vasitənizlə tamaşaçılarımızı, bizə baxanları salamlayıram. Bayramınız mübarək. Bayramınız mübarək. Həşə belə gözəl illərə inşallah. Çox xoş oldu. Oradan da səhər vaxtları mənim üçün çox doğmadı, çox əzizdir və özü günün səhər vaxtını mən çox dəyərləndirirəm. Belə bir misal da var. Səhər necə başlayırsansa gün elə də davam edir. Ona görə inşallah günümüz xoş olar. Yeni ildə ilk günlərimizdir. Hər kəsə, bütün bizə baxanlara, bütün soydaşlarımızı təbrik edirəm. Həm dünya Azərbaycanlıların həmrəylik günümüz, birlik günümüz mübarək olsun, həm də yeni ilimiz, yeni arzularımız, yeni həyatımız mübarək olsun. Bəli. Və ümumiyyətlə il necə gəlibsə elə də davam edər deyirlər. Ona görə də elə necə ki gün başlayır, elə bitir. İlimizi də qonaqlı qaralı bayram əhval-ruhiyyəli başlamışıq. Və Rəşad, təbii ki, bir musiqili qonaq gəlirsə, musiqi bizə hədiyyə etməlidir. Amma 2018 sənin üçün çox əlamətdar bir oldu. Bax, bu barədə danış keçərik sonra musiqimizə. 2018 mənə çox doğma oldu. Çox, necə deyim sizə, yadda qalan il oldu. Əvvəla bir ümumən ilə nəzər salsaq, Cümhuriyyətimizin 100 illiyi qeyd olundu. Azərbaycan Demokratik Respublikasının 100 illiyi qeyd olundu. Dövlət başçımız da sağ olsun, bu ili Cümhuriyyət ili elan elədi və bu il çox tədbirlər həyata keçirildi. Əlaxsus mədəniyyət incəsənət sahəsində bilirsiniz, may ayında, mayın 27-sində dövlət başçımızın imzaladığı sərəncamla mən fəxr ada layiq gördüm. Əməkdar artist. Təbrik edirik, təbrik edirik bir daha. Elə ad adar almaz bir konsert gündəmdəydi. Mənim solo konsertim gündəmdəydi. Uzun zamandır solo konsertlə Bakıda çıxış eləmirdim. Bölgələrimizdə var idi. Başqa Azərbaycanın başqa şəhərlərində var idi solo konsertlərim olmuşdu. Amma məhz Bakıda, özü Beynəlxalq Muğam Mərkəzində qeyd olundu. Çalışdığım Azərbaycan televiziyası ilə bir yerdə. Siz ATV-də təşəkkür edirəm. Bu konserti yayımladınız. ATV Magazin proqramı və sizlər də qeyd elədiniz səhər proqramı olaraq. Bir sənət adamı üçün özəl bir konsert, fəxri ad, bu doğrudan da çox gözəldir. Amma mən istəyərdim buradan o 100 illiyimizi qeyd edən bütün 50 milyondan çox azərbaycanlarımıza səslənin. Nə yaxşı ki, varıq, nə yaxşı ki, bir yerdəyik. Bax, bu yaxınlarda da hələ birlik bayramımızı qeyd edək. Rəşad, tək uğurlarınız bu olsun. Amin. Çünki Şahin Dərazi, biz dost kanalıq. Biz istənilən ictimaiyyət nümayəndəsinə, mədəniyyət aləminə. Təşəkkür edirəm bu sözlər üçün. Biz dostuq və tək sizin uğurlarınız bol olsun. Biz onu sevə-sevə bu yerdə işıqlandıraq. Lalə xanım, sözünüzə qüvvət. Mən hər hansı bir yerdə, hər hansı bir məclis olsun, konsert proqramı olsun, korporativ tədbir olsun, öz televiziya işçilərimizi görəndə fərqi yoxdur. Bu çalışdığım kanaldır və yaxud qonaq getdiyim kanaldır. Doğrudan da çox şad oluram. Çünki bilirəm, bu operatorlarımız, işıqçılarımız, pultda çalışan rejissorlarımız, hamı zəhmətkeş insanlar. Və bu əslində sizin bu münasibətinizdən də hiss olunur. Çünki bayram günlərdə, əslində bu günlərdə hamı istirahat edir, səhər tezdən durub bizim studiyamıza gəlməyiniz özü bax bunu göstərir. Xoşdur. Buna görə xüsusi təşəkkür. Çox sağ olun. Və bax, bu yeni il bayramıdır. Bu günləri qeyd edirik biz. Yeni il bayramı Rəşad İlyasov üçün nədir? Hansı əhəmiyyət? Nostalgidir. Nostalgidir. O vaxtlar otururduq ekran qarşısında, o vaxtlar təbii ki, uşaqlıq sevincimizi nədənsə hamında yeni il uşaqlıqla nəsə, bir Novruzdur, bir də öbür bayramları yox, bir Novruzda o çərşənbələrdə yığışırlar hamısı, böyüklər bir yerdə, bir də yeni il axşamında, yeni ilə bir balaca niyə belə tamarzı qalırdıq açığı, çünki bir gün olurdu. 30-u belə deyək hazırlıq, 31-i, biri də bayram, bir 2-3 gündə, amma Novruz bayramı biraz uzun olur, gəlir o çərşənbələr, bayram axşamı falan. Yeni ildə də valla həmişə doğmalarımı xatırlayıram bayramda. Mütləq onları ziyarət elədim. Dünyasını dəyişənlərə min rəhmət.
Mütləq o rus filmlərində olur. Paytax salatı olmalıdır. Bəli, bəli. Nədənsə son zamanlar o fikir formalaşıb. Yeni il dedikdə paytax salatı, gecə saat 12 bizim sevimlimiz, dünyaca tanınmış canlı karifeyimiz Zeynəb Xalnarova. Bəli, bəli. Artıq yeni il bizim üçün bu deməkdir. Bəli, bəli. Yeni il bizim üçün bu deməkdir. Sevdiyimiz Zeynəb xanım başda olmaqla, şəxsən mən özüm sevdiyimiz ifaçılar bu yeni il günü Azərbaycan televiziyasının hazırladığı bu yeni il şənliyində baxırdıq. Özü də çox maraqlı təqdimatlarda. O vaxt bu cür deyildi də, biraz fikirlər başqa cür idi. Amma onu deyim ki, bu gün yenə Zeynəb xanımdan mən varam. Çünki onun ansamblında çalışıram. Bir qanun ifaçısı kimi. Düz 12-dən sonra, dövlət başçımızın təbrikindən sonra Azərbaycan televiziyasında Zeynəb xanım çıxış edəcək. Səsləndi, bəli. Mən də bir yerdə. Bəli, nə gözəl. Biz izlədik onu. Sağ olun. Və Rəşad, təbii ki, yeni ilimizə məhz musiqilər rəng qatdı. Bəli. Və səndən bugün yenə də bir ifa istəyəcəyik. Bəli, xanım, çox böyük məmnuniyyətlə. Kiçicik olaraq istəyirəm mahnımı da söyləyim. Bu il Cümhuriyyətimizin 100 illiyiydi, onu söylədim. Amma Mükəlli Müşfiqin 110 illiyi qeyd olundu bugün. Çox böyük şəkildə, geniş şəkildə daha doğrusu və bir sıra maraqlı faktlar da var. İndi onlar da təsdiqlənəndən sonra biz daha rahat olacaq. Çünki müşfiq sevərlər istəyərdir müşfiqi hər zaman ziyarət eləsinlər. Bəli, inşallah rəsmi açıqlamada görürsünüz. Rəsmi açıqlamadan sonra elə ona görə də mən 2008-də 100 illiyidə də müşfiqdən iki mahnı oxumuşdum. Bir həyat sevgisi, bir sənin gülüşlərin, Cangir Cangirov, Ələkbər Tağıyev mahnıları. Bu dəfə də bir Ələkbər Tağıyev mahnısı ifa edəcəm. Çünki bütün dünya bu mahnını oxuyur. Mən sizə deyim, 65-ci, 63-cü illərdə Zeynəb xanım bu mahnı necə Türkiyədə oxudursa, bu bütün Türk dünyasına mail olan əsər oldu. Hətta bu geniş coğrafiyalarda əhatə eləyir. Mən də istədim repertuara daxil eləyim. Çünki hərdəm olur da başqaları ada çıxır mahnını. Ay deyir, bizim mahnı da yenəcə. Biz nə qədər belə mahnıları oxusaq, mənə gəlir ki, canlı oxuyuruq. Bizim olan tədbirlərdə oxuyuruq, bizimdir. YouTube-da müəyyən informasiya resurslarında bu mahnılarımız olmalıdır. O zaman o eşidək səndən. Mükəlli Müşfiq Ələkbər Tağıyev, sənə qurban. Biz də məmnuniyyətini dinləyək. İstərsən bu canımı
Həqiqətən də bizim olan bizimdir və musiqidən, səslənişdən, sözlərdən bilinir ki, bu kimin musiqisidir. Düzdür, çox doğru vurguladınız. Sənə də təşəkkür edirik, çox bu gözəl ifaya görə. Təşəkkür edirəm, mən də sizə dəvətə görə uğurlar arzulurum bütün bizi izləyənlərin. Rəşad, biz sən buraxmaq istəmirik, hara tələsirsən. Xahiş edirik, keçək yerimizə, bizim söhbətimiz davam edəcək. Nə suallarımız var? Rəşad, biz bilməliyik ki, sən bu il nə edəcəksən, niyə edəcəksən? Valla, bu konsert elə bir xəstəlik idi ki, mən inanırsınız, bu o vaxtlar biz Fuad Əlişovla o Çardaş klipini işləyəndə, o zaman da çox çətin idi, klip industriyası təzə başlamışdı. Mən həm prodüser idim, həm nə bilim, hamısından elə özüm idim, Fuad da rejissoru, montajoru. İnanırsınız, çəkilişlər çox ağır keçirdi, belə pavilyonları tapmaq çətin olurdu. Özümə söz verdim ki, klipi işləməyəcəyim. Elə ki, klip efirə getdi. Özə bu günlərdə 95-ci ilin bayram günündə vaxtına çəkər, düz deyirsiniz. Klip efirə gedəndən sonra o zəng vurdu, bu zəng vurdu, nə bilim, nəsə belə çox müsbət rəylər oldu. Mən xatırlayıram, çox popüler oldu o klip, kifayət qədər. Bəli, təzdən başladım, o xəstəlikdir də, adam yenə də istəyir. İndi bu konsert bizə çətin oldu. Çünki istədim, ürəyim istəyən səviyyədə olsun, hər halda qanı elədi məni. Mən bilirsiniz, işlərimdən çox nadir hallarda razı qalıram, amma bu razı qaldığım işlərdən idi. İndi deyirsiniz, nə eləmək? Yenə də gecişir, beynim gecişir, əlim gecişir, ürəyim tıqqıldır ki, yenə bir fərqli bir proqram istəyirəm. Keçən dəfə Şərqin Bərqi adlanırdı konsertimiz. Şərqin Bərqi 100, bəli. Bu dəfə indi istəyirik bir gözəl bir təqdimatla, gözəl bir adla. İstəyirəm bir bağlaca gənc nəsilə də xitab edeyim. O konsertdə biraz orta nəsil musiqiləri hökum sürürdü, düzdə öz repertuarımdan da var idi. Amma bu dəfə istəyirəm biraz açıq hava, daha çox möhtəşəmlik, daha çox qələbəlik və biraz gənclərimizə. Çünki istər-istəməz biz gənclərimizi nə qədər, belə deyək də, mən öz evladlarımla götürürəm. Nə qədər desək də, onların öz diktələri var. Həyat onlara diktə edir. Əslində, onların zövqünü oxşamaq da çətindir. Çox, çox, çox doğru deyirsiniz. Yəni, bu işdə sən burada böyük məsuliyyət. Amma eyni zamanda mən deyədim ki, bax, indiyə kimi ifa etdiyiniz o mahnılar ki var, siz deyirsiniz ki, onu nisbətən yaşlı nəslin nümayəndələrinə ünvanlayırsınız. Gənclərdən də bu mahnıları sevən insanlar çoxdur, əlbəttə. Siz də bir zövqlü gənc kimi, çox sağ olun fikirlərinizə görə, təşəkkür edirəm. Bax, bu sözü ilə gözləyirdik bayram günü ki, sən bu komplimenti bizə edəcəksən. Yox, kompliment yox, oradan ürəyimdən gələn sözlərdir. Əgər televiziyada zövqlü insanlar çalışırsa, indi Şahin uzun illərdir, bilirəm, biz bir sektordayıq. Digər bəli zamanlarda da sizin yolunuz bir yerdə çalışmışıq, hər halda izləyir mənim o bugünə qədər gəldiyim, belə deyək, bu nöqtəyə qədər gəldiyim bir durumu. Ona görə belədir, çox sağ olsun. İndi inşallah, əgər gənclərimiz də zövqün oxşayırıqsa, mən doğrudan da çox sevindirəm ki, bizim belə dünyaya açıla bilən gənclərimiz var. Çox sevirəm gənclərimiz, bir deyil, iki deyil, bir neçə dil bilsinlər. Bu çox böyük nemətdir. Evdə uşaqlarıma da bunu tövsiyə edirəm. Sonra gənclərimiz bol informasiyalı olsunlar. Düzdür, bu sosial şəbəkələri, interneti biraz pisləyirlər, amma onun yaxşı tərəfləri də var. O, Cəfər Cəparının Firuzə əsəri var, deyir. Maşın elə bir şeydir ki, arxasına keçdin, dostunsan, önündəsən, düşməlisən. Yəni, biz də bu internetdən elə istifadə edək ki, cavanlarımız lazım olan məqamda da bu cür. Ona görə onların da zövqünü oxşamaq, doğrudan da Lalə xanım çox düz buyurduz. Çox məsuliyyətlidir, biraz da çətindir. İnşallah, o sənətkar elə odur da, hər bir dövrə xitab eləsin. O, əsas sənətin böyüklüyü odur. Bəs bu yeni ildə hər hansı bir dəyişikliklər öz yaradıcılığınızda, hər hansı bir fərqli bir formada performanslar gözlənirmi? Vallahi hər dəfə çıxışımda istəyirəm fərqlilik olsun. Əsasən, çıxdığım əyləncə mərkəzləri olsun. Hərdən deyirlər, sən efirdə heç bu cür deyirsən. Deyirəm, valla, baxır o vəziyyətə də, indi efirin öz qayda qanunu var. Bu yaxınlarda bir istirahat mərkəzini dedik, insanlar çox coşqulu idi. Bilməm, elə saatdə çıxmışdım, ya mahnılar çox gözəl təqdim olmuşdu.
Bir də gördüm o yandan sizin həmkarınız Mətanət xanım. Bildiniz də, Mətanət bəli, olduysa heç nə. Tamaşada deyirik, Suğura bildi, Vespaki bildi. İndi Mətanət ki qalxdı rəqsə, bu bayram günü gəlir, bayramızda söhbətlər. Biz də, mən də oynayan bir yerdə rəqs eləmişəm, heç bilmirəm, ha vaxtsa sosial şəbəkələrə çəkiblər insanlar orada. Çox belə gözəl keçdi, çox pozitiv keçdi. Hərdən deyirlər, ekranda deyirəm, yox, ekranın öz qayda qanunu var. Hansı verilişə gəlirsənsə, səhər proqramı olsun, axşam verilişlər olsun, sosial verilişlər olsun. Əsasən, mən musiqi olan yerdə oluram açıqı, çünki belə hiss edirəm ki, öz yerimdəyəm. Salam, Kristal Abşeronun sponsorluğu ilə hava haqqında məlumata baxırsınız. Sumqayıtda yerləşən Kristal Abşeron 9 və 10-cu mikrorayon layihələrində yaşayışa hazır binada 2 otaqlı studiya tipli mənzilləri artıq 38.500 manata. Təmirdə İtaliya, İspaniya, Türkiyə, Almaniya istehsalı materiallardan istifadə olunub. Bütün mənzillər çıxarışla təmin edilir. Bugün alın, bugün köçün. İndi isə hava haqqında. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeoroloji Departamentinin Hidrometeoroloji Prognozlar Bürosundan bugün aldığımız məlumatı diqqətinizə çatdırıram. Orduba, Çulfa, Naxçıvan, Şahbuz və Şərudə havanın temperaturu gündüz saatlarında 4-6, gecə -3, -1 dərəcə olacaq. Bu ərazilərdə yağmur sava gözlənilir. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocəvən, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən, Gədəbəydə havanın temperaturu gündüz 2-4, gecə -0, -3 dərəcə olacaq. Qərb bölgəsində yağmur sava şəraiti hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöy, Goranboy, Ağdam, Füzuli, Cəbrayıl bölgəsinə hava durumuna gəlincə burada havanın temperaturu gündüz 5-8, gecə 2-3 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmail, Axsu bölgələrində havanın temperatur gündüz 4-7, gecə 0-2 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz 2-7, gecə 3-6 dərəcə olacaq. Mərkəz Aran bölgəsində yağmur sava şəraiti hökm sürəcək. Mingəçevir, Biləsivar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi, Kürdəmir. Bu ərazilərimizdə havanın temperatur gündüz 8-10, gecə 2-4 dərəcə olacaq. Masallı Lənkəran, Astara, Lerik yardımıyla havanın temperaturu gündüz 5-9, gecə 0-4 dərəcə olacaq. Gəncədə yağmur sava gözlənir, havanın temperaturu gündüz 8, gecə 3 dərəcə olacaq. Bakı və Abşeron yarımadasına gəlincə, Sumqayıtda havanın temperaturu gündüz 8, gecə 3 dərəcə olacaq. Bakıda havanın yağmur keçəcəyi gözlənilir, şimal qərb küləsəcəyi atmosfer təzyiqi 766 mm civəsun təşkil edəcək. Bakıda havanın temperaturu gündüz 9, gecə 4 dərəcə olacaq. Hava haqqında məlumat bu qədər. Baxdıqca baxılan kanala baxmağa davam edin. Sağ olun. Yeni ilə köhnə qiymətlərlə 31 yanvar tarixinə dək Kristal Abşeronun Sumqayıtda inşa etdiyi 10-cu mikrorayon layihəsinə gəlin 9580 manat ilkin ödənişlə yaşayışa hazır tam təmirli 2 otaqlı studiya mənzili aylıq 370 manat ödəməklə əldə edin. Sənədləşməyə vaxt itirməyin. Mənzillərin sayı məhduddur. Ətraflı 018-64-2-0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Bir şey də var ki, Rəşad İlyasov heç vaxt gündəmə gəlmək üçün ucuz variantlardan istifadə etməyib. O dedikodlardan daim uzaq olub və çalışıb ki, daim öz zəhməti ilə, öz işi ilə, öz istidadı ilə tanınsın. Bu təbii ki, çox önəmlidir. Çox sağ olun. Əgər mən bu şeylərdən istifadə etsəydim, bəlkə də mənə elə musiqiçi dostlarım vardır ki, yox, çox səhv fikirdəsən. İstifadə eləsək, mənim elə gəlişim bu sahəyə, belə deyək, qanunla başladı. O vaxtda oğlan qanunu ifaçısı, bu bir ajitaj yarandı. Sonra Ümid Ansambli ilə başladıq, orada görsəndi. Sonra Zeynəb xanım o vaxt o şəhidlərin, belə deyək, 20 yanvar şəhidlərin hüzurundan çıxandan sonra, bir il fasilədən sonra o vaxt Respublika Sarayı adlanır. Konsertləri, Heydər Əliyev Sarayında biz konsertlərimiz, 12 silsilə konsertlər dalbadal. Orada da qanun ifaçı kimi çıxdım, orada da böyük bir ajataj. Sonra özüm solo olaraq başladım ifa eləməyə 90-cı illərin ortalarında bu çardaşı. Bəli, bəli, bəli. Bir neçə ildən sonra oxumaq, oxumaqda elə bir-iki mahnı
oxuyar oxumaz İlhamə xanım gördü, o duetə cəlb etdi məni. Yəni hər tərəfdə ki, onun da burada, sənin bu fəaliyyətində çox önəmli bir çox rolu var. Allah qəni qəni rəhmət eləsin. Başqa cür sevdirdi. Bəli, Allah qəni qəni rəhmət eləsin. Sənətin bir musiqidir. Buna görə də yolun hər zaman açıqdır və biz çox arzu edirik ki, bu yeni il günlərində bu ildə sənin üçün çox uğurlu, düşərli. İnşallah hamımıza, cümləmizə. Son olaraq sənin də ATV Səhər tamaşaçılarına bir daha yeni il təbrikini eşidək və sağollaşa bilirəm ki, işin çoxdur. Valla təbriklərim bitib tükənmək bilmir. Çünki əsas arzularımız, istəklərimiz odur ki, arzumuz, ən ümid arzumuz odur ki, torpaqlarımızda əminəmanlıq olsun. Biz də sülh şəraitində yaşayaq, bütün torpaqlarımızı bərqərar eləyək. Onsuz da tarixə baxırıq, nə boyda Azərbaycandan nə qədər qalıb. Onu da əlimizdə qoruyub saxlaya bilək. Bütün xalqlarla bizim dostluq münasibətimiz var. Yetər ki, bizim torpaqlarımıza toxunmasın. Belə də olacaq, öz yerində sizə uğurlar arzulayıram. Bütün televiziyacılara can sağlığı arzulayıram. Bayramımız mübarək olsun. Sizə də bol bol bayramlarımız, uğurlarınız bol olsun. Sağ olun. Sağ olun. Rəşad, çox təşəkkür edirik. Biz də davam edirik. Yeni il deyəndə ilk yada düşən təzə ilin gəlişi ilə bağlı yazılan mahnılardır. Yəqin ki, hamı uşaq olarkən məktəbdə yaxud bağçada şən yolka və yeni il gəldi kimi həm də digər mahnıları da oxuyub, elə bizdə. Ən çox sevilən yeni il mahnıları. Növbəti sujetimiz belə mahnılar haqqındadır. Yeni il mahnıları. Uşaqlığımızın ən sevilən musiqiləri, balacaların yolka ətrafında oxuduğu o şən nəğmələr. Azərbaycanın ilk qadın bəstəkarı Ağabacı Rzayevanın uşaqlar üçün yazdığı Şən Yolka mahnısını yəqin ki, bir çoxlarınız eşitmisiniz. Bugün də dillər əzbəri olan həmin mahnı uşaqlar tərəfindən bayram tədbirlərində həvəslə ifa olunur. Məşhur Azərbaycan şairi Hikmət Ziyanın yazdığı Yeni İl Gəldi şeirini bəstəkar Musa Mirzəyev nota köçürüb. Mahnı yarandığı gündən böyük məşhurluq qazanıb. Daha çox uşaqlar tərəfindən ifa edilən bu mahnının ifaçıları sırasında bir çox məşhur müğənnilər də var. Məşhur bəstəkarımız Oktay Zülfüqarov da yaradıcılığında uşaq mahnılarına geniş yer verib. Bəstəkarın yeni illə bağlı yazdığı Yolka, Şaxta Baba adlı mahnıları bu gün də sevilir. Yolka, yolka, emin iba yolka, əziz yolka, can yolka, əziz uşaqlarım var, oyuncaqlarım var, dövrədə də çoxlu uşaqlarım var, əziz uşaqlarım var, oyuncaqlarım var. Xarici bəstəkarlar da yeni ilin gəlişinə mahnılar bəstələyiblər. Bu mahnılardan ən məşhuru ABBA qrupunun oxuduğu Happy New Year mahnısıdır. Qrup bu ifadan sonra sözün əsl mənasında məşhurluq tapır. Dünyanın ən məşhur yeni il mahnılarından biri də Jingle Bells-dir. Jingle Bells mahnısı nəinki miladın simvoluna, tarixdə ən çox ifa olunan mahnıya çevrilir. Mahnını Frank Sinatra, Louis Armstrong, Bobby Helms kimi məşhur musiqiçilər ifa edib. Jingle hop has begun. Jingle bell, jingle bell, jingle bell rock. Jingle bell time and jingle bell time. Dancing and prancing in Jingle Bell Square. In the frosty air, what a bright time. Sabahınız xeyir olsun. Bu yeni il günündə, yeni ilin növbəti ikinci günündə hər bir tamaşaçımızı bir daha salamlayırıq. Bizə baxan bütün tamaşaçılara sabahınız xeyir olsun deyirik. Və əhvalınızın xoş olması üçün də bugün studiyamıza musiqili qonaqlarımızı dəvət edirik. Və Şahin, artıq hər kəs danışır ki, yeni il
ən çox ATV-də maraqlı keçib. Amma bu yeni ilimizdə bir mahnı var idi ki, mənim çox xoşuma gəldi. Onu da bizim əməkdar artistimiz, Dağıstanın isə xalq artisti Ədalət Şükürov səsləndirmişdi. Və elə deyirəm, bəlkə Ədaləti çağıraq, düzdür, onu yox. Amma bir mahnısı var ki, bugünə elə üst-üstə düşür. Çünki deyir ki, gəlin barışaq, saxlamayın bunu bayramlara. Məmnuniyyətlə, çox sevdiyim, çox bəyəndiyim bir ifaçı Ədalət Şükürov. Bəli, bravo, təşəkkürlər bravo. Ədalət. Bizim şamlarımız elə yeni ildə necə yandırmışıqsa, elə də qalır, yanır. Sən kimlə qarşıladın yeni ilə, ay Ədalət? Mən qarşıladım bizim dinləyicilərimizdən, tamaşaçılarla. Ən gözəli məncə bir müğənni üçün, bir əməkdar artist üçün. Bəli, siz, bizim işimiz bundan ibarət. Əlbəttə. Ona görə də... Sizin işiniz bayramı... Digər insanlar üçün daha gözəl edilir. Yaxşı, indi biz olmasa, Layla xanım, bax. Əlbəttə, olmaz, əlbəttə, olmaz, heç olmaz. Elə ona görə də bugün də dedik ki, Ədalət Şükürov olmasa, olmaz. Çox sağ ol, mənim hədiyəmi də verin. Hədiyə buradadır, amma söhbətsiz olmaz. Tamaşaçılarımız buyur, əyləş, tamaşaçılar gəl, izləyir. Hədiyə verəcəksiniz, məsələn, məçılar. Hədiyə yeni il hədiyəsiz olmaz.
Mən hətta unutmuram, tədbirlərin birində Ədalət Şükürovun çox hədiyə verməyi sevdiyini və gördü ki, əli boşdur, neynəsin, nə hədiyə etsin. Bizim Ağdamımızda heç yadımdan çıxmaz lalə gülləri dərib hədiyə etməyin. Təbii ki, biz də bugün hədiyə Mən onu hardan tapdım, Lalə xanım, sizin adınıza uyğun, sizin Məncə, görünüşünüzə uyğun o gülü taxtım. Çünkü əsl gentleman diqqətli. Yaradı bir insan. İnşallah o gün olsun. Bax, sizlə bir yerdə var, xanım. Şahin qardaşımla bir yerdə. Biz hamımız bir yerdə Qarabağda, Şuşada. İnşallah. Bu il böyük bir konsert tədbirindən iştirak eləyək. Və hər bir Azərbaycan vətəndaşının böyük bir arzusudur, hədiyəsi odur ki, yəni bax bu qələbə eləyəcəyik. Mütləq buna bir nail olacağıq. İnşallah. Amin. Baxın, neçə bu ötən ildə neçə bölgələrdə biz tədbirlərdə olduq və görürdün o coşkunu, o inamı, o insanlardakı, xüsusilə də gənclərdəki vətənpərvərlik hissini və təbii ki, Ali Başkomandamızın yürütdüyü siyasət inşallah ki, bu il çox keçməyəcək. O arzumuz bizim real olacaq. Bəli. Bəs bu il Ədalət Şükürov nələri planlaşdırır? Planlarınızı bizə açıqlayın. Bu il bizdə planda, mən sizə deyim, bizim bir qardaş kanalımız var. O kanalın vasitəsində biz iki xarici dövlətdə olmalıydıq çəkilişdə. Və bir dənə konsert inşallah bizdə may ayında İsraildədir. Nə güzel. Olacaq, bəli. Biz artıq ona hazırlaşırıq. Mayın 28-i biz Xarkov və Sumı şəhərində yenə də böyük bir tədbirdə olacaq, yəni böyük bir meydanda və bu ilin axırı da biz Xarkov şəhərində idik və çox sağ ol, istəyərdim deyəm, bu konserti təşkil etdiklərinə görə bizim fəxri konsulumuz Əfqan müəllimə və böyük bir tədbir keçirildi Azərbaycanlıların həmrəli günü münasibəti ilə. Sonra bizdə konsert hələ ki budur. Bir dənə İsraildə var və 8 mart biz Dağıstanda ənənəvi Maxaçqala şəhərində xanımlar üçün təşkil olunan 9 mart biz Dərbənd şəhərində konsertdə. 8 martdan danışdıqsa təbii ki, yəni bu biraz qalıb, nə qalıb? Az qalıb və xanımlar yada düşür də, yəni belə deyək də, sizin bəzəyiniz olan xanımlar və yeni ildə elə sən dəvət eləyərkən onu dedim. Bir mahnı səsləndirdiniz, Ədalət. Xanımlara da həsr olunmuşdu. Bəli. Çox gözəl mahnı idi. O mahnıdan bir danışın. Necə oldu ərsiyə gəldi? Nəfəsim salmasın. Bizim bir cavan oğlan, müğənni ifa eləmişdi. Özü yazmış söz musiqisini, Sabir Qafarlı. Mən qulaq astım və danışdım oyla. Halallığım aldım və öz aranjmanımda o mahnı ifa elədim və mən istəyərdim ki, bugün də imkan olsa o mahnı səslənsin. Biz, bütün xanımlarımıza. Çox gözəl, məmnuniyyətlə dinləyərdik, çox gözəl mahnıdır və ən əsası da məsələ sizin stilinizə uyğundur. Sizin çünki özünə məxsus dəstəxətiniz var. Bu mahnı tam elə bir ki, sizin üçün. Yəni, mən bizim cavan müğənnimizi tanımıram, günahına da girmək istəmirəm, bayramını təbrik edirəm, amma məncə elə Ədalət Şükürov üçün yazılıb, biçilib və möhrü də vuruldu. Mütləq, bütün xanımlarımıza da buradan hədiyə olmuş olar. Bəs, bəlkə yeni ildir, tamaşaçılardan gizlətməyə, nədədir bu şirinlik ki? Ədalət Şükürov hansısa mahnını oxuyanda o mahnı artıq... Oy, Layıq xan, mən sizə açığı deyim, bu çox çətin bir məsələdir və mən sizə deyim, indiki insanların, cavanların, bizim yaxşı nəslin və yaxud orta nəslin nəbzin tutmaq çox çətindir. Və bilmirsən o adam üçün nə oxuyasan ki, o mahnı onların qəlbinə yatsın. Yəni, bu çox çətin bir şeydir. Və Şləgür o mahnıdır ki, hansı ki sən tamaşaçı onu demək istəyir, deyə bilmir və bu məqamda gəlir müğənni və onu o mahnı ilə deyəndə o dinləyicidir. Mən bunu demək istəyir. Tam ürəyindən olur. Bəli, onda o mahnı populyar olur. Bəzən söz, bəzən musiqi, bəzən də ifa tamamlanır və artıq hər şey insanın ruhunu və könlünü oxşur. O zaman çox uzatmadan biz nəfəsin mahnısına keçid alacaq. Amma bundan öncə ATV Səhər izləyicilərinə yeni il təbrikinizi eşidək və bu fürsətdən də istifadə edib sizə də uğurlar arzulayırıq. Çox sağ olun. İl boyu sizə düşərli olsun, necə ki hamımıza. Çox sağ olun. Əziz dostlar, ATV kanalında Ədalət 18 ildir, artıq keçdi 19-cu ilə Azərbaycandadır və 18 ildir mən bu kanala gəlirəm
və mən fəxr edirəm ki, bizim dövlətimizdə belə gözəl bir kanal var və bu kanal vasitəsilə sizə çox sağ ol deyirəm ki, bizi də işıqlandırırsınız. Siz olmasanız bizi heç kim işıqlandırmaz. Mən istəyərdim hər bir kəsi, hər bir çalışan burada bu kanalda işçiləri, peşəkar işçiləri var. Adam 18 ildir burada işləyir, var 5 ildir, 3 ildir. Həmçinin tamaşaçılarımızı təbii ki. Bəli, tamaşaçılarımızı da çox sağ olun ki, bu kanala baxırsınız. Və mən istəyərdim hər bir kəsi təbrik eləyəm. Canınız sağ olsun. Valla bu adamların əziyyəti çox böyüdü. Ona görə də uğurlar sizə arzu edirəm. Baxın bizə, izləyin bizə və bizdən yeni mahnıları tələb eləyin. Mən Ədalət Şükürov və bizim tamaşaçılarımız da bizim aparıcılardan tələb eləyək ki, gündə ancaq xoş xəbərlər gəlsin. Bax, tam razıyıq və o zaman gəl, xoş xəbər demişkən. Bax, hər an öz içində bir arzusu olur da, mahnımızı İndi eşidə-eşidə bu ili sevgi ilə elan eləyək. Bütün bəylər xanımlarına, xanımlar bəylərinə nəfəsim sən desin və elə nəfəsim sən Ədalət Şükürovdan gəlsin. Sevin və sevilin. Təşəkkürlər, buyurun. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Bəlkə bilmir, necə qəm çəkmişəm əsrətlə yolunda. Bəlkə bilmir, onu sevmək olmadan da çətindir. Elə bilsin, biçarə aşıqıyam rəsmi əlimdə. Deki bilsin, məni onsuz yaşadan məhəbbətindir. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Nə tanışdan, nə də dostdan xəbərin almadım ey yar. Otağımda, asılan rəsminə baxdıqca danışdım. Bil ki sənsiz, nə bir arzum, nə bir istəyim üdüm var. Bəlkə döndüm, deyərək səbirlə möhlətlə barışdım. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdakı sən, onu bil həvəsim, yox nəfəsim sən. Ağlımda qalan. Və
Bəli, ötən il həqiqətən də bizim üçün çox uğurlu bir il oldu və bütün sahələrdə olduğu kimi idman sahəsində də çox önəmli nailiyyətlərə imza atıldı. Və idman adətən, idman aləmindən danışanda o şəxsi tez-tez biz studiyamıza dəvət etdik ötən ildə və bu ildə ümid varıq ki, yeni-yeni qələbələrlə onun gördüyü işlər yetirmələri ilə tez-tez bağlı söhbət etmək üçün onu studiyamıza dəvət edəcəyik. Beləliklə, növbəti çox maraqlı və çox pozitiv bir insan qonağımızı təqdim etmək istəyirəm. Fövqəladə Hallar Nazirliyi İdman Sağlamlıq Klubunun rəisi polkovnik Füzuli Musayev. Xoş gəlmişsiniz Füzuli müəllim. Salamlayıram sizi. Bayramınız mübarək. Sizlə belə. Bayramı necə keçirdiniz? Çox gözəl. Aləmlə birgə hamımız yığıldıq. Bu dəfə fərqli elədik. Rayona çıxdıq, rayonda keçirdik. Nə gözəl, nə gözəl. Və düşünürəm ki, hər bir kəsə qismət olsun. İstirahət yaxşı şeydir. İli ki, başa vurmuşuq, bu il doğrudan da çox önəmli il oldu, bu ildə çox nəticələrimiz oldu. Ümumiyyətcə, görülən işlərin hamısını yekun vuranda baxırsan ki, gördüyün iş il ərzində, qiymət veriləndə, yaxşı qiymət veriləndə demək işləyibsən, çalışır. Ən böyük uğurlar nə oldu? Bax, bu ötən ildə, 2018-ci ildə. Ümumiyyətcə, belə götürsək, biz bilirsiniz, karatədə, taekwondoda olan nəticələri artıq hamı bilir və ancaq yenə də təkrar deyərdim ki, bu il karatədən ən sevindirici haldır ki, mənim tələbəm Rafael Ağayev Avropa çempionu oldu və son dünya çempionatında birinci medalını qazandı. Ən əsası da odur ki, artıq biz 2020-ci ilin olimpiya oyunlarına hazırlaşırıq və il başlayıb 2019-cu ildən də biz mümkün deyil ki, bir gündə vaxtımız olsun. Biz sıx çalışacaq ki, inşallah olimpiya oyunlardan sonra bir dəfə də belə yığlaq. İlimiz onda yəkək. Elə ona görə vurguladım ki, sizi bu il biz çox görəcəyik studiyamızda. Və bax, bayramı deyirsiniz bölgələrimizdə keçirdiniz. Çox güman ki, böyüyüb başa çatdığınız bir bölgədə. Amma işə olan sevgi və sağ olun, bizim səhərimizə olan hörmət əlaməti olaraq artıq ilin ikinci günündə dərhal paytaxta qayıtdınız. Yəqin ki, bu ildə işlər çoxdur. Yəni, təbii görüləcək elə, işlərdən elə danışaq. Elə əvvəlcədən dedim ki, ümumiyyətcə biz heç bayram olanda doğrudan da bu elə bir bayramdır ki, bu həm yeni il bayramımızdır, həm də ki, həmrəylik bayramıdır. Bu bizim üçün çox vacib bayramdır. Mən düşünürəm, daha çox vacibliyə odur ki, həmrəylik bayramıdır. Və təbii ki, hər bir insan işini sevirsə də, onun üçün bayram yoxdur. Və mən söz vermişdim ki, ailə ilə, bütün yaxınlarla birgə dağ yerində qışımızı heç olmasa orada düzdür. Hələ qar çox da elə olmadı, ona görə də fərqi olmasın. Amma bir yerdə olduq, gözəl istirahat elədik və təbii ki, birbaşa geri döndük ki, işlərimizə başlayaq və işlərimiz də bu illəri çoxdur dediyim kimi və düşünürəm ki, bizim ən vacib illərdən biri olacaq. Çünki yenə də qeyd edirəm ki, olimpiya oyunları üçün lisenziya qazanmaq lazımdır və onun üzərində çalışacağıq. Və ondan başqa da mən qeyd eləmək istəyirəm ki, bildiyiniz kimi Fövqəladə Hallar Nazirinin yeni idman kompleksi, böyük bir kompleksi açıldır. Aha. Və bu ildən də fəaliyyətə başlayırıq. 2019-cu ildən artıq bu fəaliyyətə başlayır. Ona görə də biz orada da işlərimizi qururuq. Bu orada keçirilən məşqlər tək karate deyil, digər idman növləri də var. Ona görə də biz düşünürük ki, başqa idman növlərində daha da yaxşı inkişaf elətdirək və vətənimizə idmançılar, yaxşı idmançılar yetişdirir. Əslində, yəni biz buna çox həm güvənirik, həm inanırıq. Çünki ötən ilin sonunda məhz Ali Baş Komandanımız, Cənab Prezident İlham Əliyevin idmançılarla görüşü və onlara orada olunan ən əsası mənəvi dəstək. Bütün bunu etməyə, yəni, təbii ki, zəmin yaradır. Cənab Prezidentimizin hər il bu ənənədir artıq. Uzun müddətdir. Bəli. Cənab Prezident Olimpiya Komitəsinin prezidenti seçiləndən sonra hər il idmançılara ev, pul mükafatı, yəni dövlət tərəfindən həddindən artıq çox dayaq və köməklik var. Və idmançılarımız da bilir ki, ilin sonunda
mütləq əgər nəticə veribsə də, vətən üçün nəsə deyilibsə də onun mütləq hədiyyəsi olmalıdır və cənab prezident həmişəki kimi də bu dəfə belə mən təxmini saydım 25-dən yuxarı ev payladılar. Bəli, mənzillər verildi. Bu çox mənzillər verildi. Bu çox vacib bir məqamdır ki, idmançılar üçün və ümumiyyətcə idman aləmində olan insanlar üçün cənab prezidentin göstərdiyi qayğıdır və fürsətdən istifadə edib belə cənab prezidenti də minnətdarlığımızı bildiririk biz idmançılar adından ki, hər zaman bizlə birgədir. Bir dənə sözü yadımdan çıxmaz cənab prezident dedi, mən sizdən xahiş eləyəcəm ki, məni həmişə Olimpiya Komitəsinin prezidenti seçəsiz. Çünki doğrudan da idmanı çox sevir, idmançılara çox yaxındır və biz onu təbii ki, cənab prezident bizdən xahiş eləməməliyik, biz ondan xahiş eləməliyik ki, mütləq bizim... Siz hər il, bəli, çünki bizim, gördüyü işlər göz qabağındadır. Və sevindirici haldır ki, bu artıq bütün dünyada Azərbaycan ölkəsinin idmançıları öz sözlərini deyir və elə sözdə yox, doğrudan da idman ölkəsinə çevrilibdir və bu bizi sevindirir ki, bizim ən əsası, ən vacibi şərt deyil ki, dünya, olimpiya, Avropa çempionu olasan, sağlam böyüyəsən. Və bizim də gənc nəsilimiz sağlam böyüməsi bizim üçün ən vacibdir. Əslində elə bax, bununla bağlı sual vermək istəyirdim, Füzum əlim. Siz Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun rəhbəri kimi və ümumiyyətlə ölkədə hər gün demək olar ki, bir yeni idman obyekti açılır, bütün bölgələrimizdə idmanla məşğul olmaq üçün şərait yaradılır. Bax, bu insanların, xalqın, millətin sağlamlığı baxımından nə dərəcədə əhəmiyyətlidir və bu xalqa, millətə nə verir? Bilirsiniz, ümumiyyətcə mən öz zamanımdan desəm, mən Sovetlər Birliyi zamanında idmanla məşğul olmağa başlamışam. O zaman idman zallarının sayı çox-çox az idi. Və biz məcbur uyduq, gedək hansısa məktəbin zalında mı və yaxud padvallarda mı məşq edirdik. Büyünləri artıq bu aradan götürülüb. Elə bir bölgə yoxdur, elə bir şəhər yoxdur, elə bir rayon yoxdur ki, orada olimpiya kompleksləri olmasın. Və 40-dan yuxarı olimpiya kompleksi var və sevindirici haldır ki, bu günləri çox nazirliklər, güc nazirlikləri sırasında Fövqəladə Hallar Nazirliyinin də yeni bir inzibati binasından bir yerdə kompleks tikilməsi. Mən deyərdim ki, Azərbaycanda ən böyük olimpiya komplekslərinin içində ən böyüyü budur. Çünki 2000 oturacağı var, 5 dənə məşq zalları var, üzgüçülük hovuzu var. Yəni bu gənc üçün özdə deyəm ki, hardadır, şəhərin mərkəzində deyil. Bu, Höfsanda tikilibdir və o təbəqədə də orada olan, yaşayan o qəsəbədə, kəndlərdən gənclərimiz. Artıq biz fəaliyyətə başlamışıq. Məsələn, cüdo üzrə artıq 60-a yaxın uşaq ora cəlb olunur. Karate üzrə bəlkə də bir 50-yə yaxın. Yəni, yeni başlamağımıza baxmayaraq, görürük ki, gənclərimizdə, yeni yetmələrimizdə idmana həvəs və maraq var. Bu da çox-çox vacibdir. Bir də, məsələn, qələbə uğur çox qazanılanda o istiqamətə axın daha çox olur. Məsələn, vurguladınız cüdosudur, karatesidir. Bax, indi dediniz ki, indi bunu elə sağollaşmamışdan öncə son sual kimi vermək istəyirəm ki, bizim balacaların hal-hazır. Məsələn, bölgədəydiniz, gəldilərmi ki? Çünki Füzuli müəllimin yetirmələri göz qabandadır. Yəni, Füzuli müəllim və yaxud balacaların dili desəm, Füzuli əmi, mən də böyüyəndə məşhur bir idmançı olmaq istəyirəm. O diqqəti, ayğını gördünüz uşaqlarda. Təbii ki, bax, bilirsiniz, bu son zamanlar bir həftə ərzində mən 5 dənə yarışda oldum. Məsələn, fərqi yoxdur hansı. Karatenin cürbəcür növləri var. Kickboks yarışına getdim. Hara gedirsən, oran gənclər gəlir sənlə mütləq görüşür və şəkil çəkdirmək istəyir. Bu, səni sevindirir ki, səni tanıyırlar, sevirlər. Və təbii ki, karateyə gedəndə çox gənclərimiz mənə yaxınlaşır. Tələbələrimin tələbələridir. Artıq mən onları baba sayılıram. Və bir şey də qeyd edim ki, yenə də mənim klublarım var. Özümün şəxsi klublarım, Budakan klubum var. Onlardan biri ən yaxşı fəaliyyət göstərən Xırdalan şəhərindədir. Bilmirəm, izləyirsiniz yoxsa yox. Facebookda mən çox onları videolarını paylaşıram. 8-9 yaşındakı uşaqlar bir günləri deyərdim ki, artıq profesional səviyyədə məşq edirlər. Və mən onu qəsdlə qoyuram Facebooka və yaxud Instagram səhifəmə ki, gənclərimiz bunu görsünlər, daha da maraqlı olsun ki, gənclərin vaxtı, yeni yetmələrin vaxtı bax belə keçsin. Asudə vaxtları belə olsun. Təbii ki, istəyərim onlar həm savadlı olsun və sağlam olsun. Sağlam olsun. Və bir günlərdə məqsədimiz budur. Mən fürsətdən istifadə edib, artıq biz yeni ildəyik. Bu yeni il bütün millətimiz üçün uğurlu olsun. Biz o sözlərdə yox, doğrudan əməllərimizlə birgə və həmrəy olaq. O sözün mənasını hamı həkk eləsin və doğrudan da həmrəy olaq.
və ilbəil mən görürəm ki, inkişaf çox gözəldir. Biz idmançılar üçün də hər şərait var. Həm millətimiz üçün, həm idmançılarımız üçün. Daha çox olsun, daha çox olsun qələbələrimiz. Biz sizə yeni-yeni qələbələr arzulayırıq. Uğurlarınız bol olsun. Çox sağ olun. Bu yeni il 2019-cu il sizə düşərli olsun. Bütün idman alimlərinə düşərli olsun. Çox sağ olun ki, dəvət edirsiniz və işıqlandırırsınız idmançıları. Və mən artıq sizin dostunuzam, özünüz də qeyd elədiniz. Mən də bu sevindirir ki, hər zaman sizin diqqətiniz var. Çox sağ olun, minnətdarım. Biz sizi bol qızıl medallarla və təbii ki, nailiyyətlərlə bu il burada tez-tez gözləyirik. Çox sağ olun, təşəkkür edirik. Sağ olun, sağ olun. Sağ olun. ...2018-ci il Azərbaycan səhiyyəsi üçün də uğurlu və yadda qalan oldu. Əhaliyə göstərilən keyfiyyətli tibb xidmətləri də bunu göstərir. Xəstəxana və tibb ocaqlarında maddi texniki baza yaxşılaşdırılıb, kadrların bilik və bacarıqlarının artırılması üzrə xüsusi proqramlar həyata keçirilib. Yerli tibb mütəxəssisləri dünyanın inkişaf etmiş ölkələrinə göndərilərək təcrübə mübadiləsində iştirak edib. Tanınmış xarici mütəxəssislərin iştirakı ilə ölkəmizdə də təkmilləşmə kursları və seminarlar keçirilib. Elmi Tədqiqat Pediatriya İnstitutunun direktoru Nəsib Qulyev deyir ki, uşaq səhiyyəsi üçün də 2018-ci il əlamətdar bir il oldu. Ana və uşaqların sağlamlığının yaxşılaşdırılması və anadan gəlmə fiziki problemlərin qarşısının alınması üçün bir çox tədbirlər görüldü. Onun sözlərinə görə bu il yeni doğulan körpələr arasında ölüm göstəricisi nəzərə çarpacaq dərəcədə aşağı düşüb. Uşaqların icbari dispanserizasiyası ilə bağlı yeni dövlət proqramı 2018-2022-ci illəri əhatə edən yeni dövlət proqramı qəbul edilmişdir. Uşaqlar arasında bəzi anadan gəlmə xəstəliklərin erkən diaqnostikası məqsədi ilə skrining proqramı hazırlanmaqdadır. Yaxın gələcəkdə onun da tətbiq olunması gözlənilir. Yola saldığımız il ərzində Azərbaycanda körpə ölümünün səviyyəsi və bütövlükdə uşaq ölümünün səviyyəsi azalmaqda davam etmişdir. Yəni, hər 1000 nəfər diri doğulan uşaqdan 11.2 nəfər tələf olursa, artıq bu rəqəm 10.7 promilliyə qədər azalmış. Respublikanın bölgələrində yeni xidmət sahələri, o cümlədən 7 bölgədə uşaq psixi sağlamlıq mərkəzləri fəaliyyətə başlamışdır. Bundan başqa il ərzində Səhiyyə Nazirliyinin təşkil etdiyi briqadalar Respublikanın bütün rayon və bölgələrinə ezam olunmaqla yerində tibb mütəxəssislərinə, uşaq həkimlərinə, tibb bacılarına, bu sahədə çalışan tibb bacılarına metodik məsləhətlər və rəhbərlik etməklə işimizi davam etdirmişik. Azərbaycanlılarımızı, bütün tibb işçilərini həm 31 dekabr Dünya Azərbaycanlıların həmrəyliyi günü və həm də 2019-cu yeni il münasibəti ürəkdən təbrik edirəm. Hər kəsə əmin amanlıq, sağlamlıq, xoşbəxtlik arzulayıram. Bayram günlərinin, tətillərin sevinç bəxş etdiyi qədər qayğılı tərəfləri də var. İstirahat günlərini həvəslə gözləyənlərin bəziləri bolluca yatmağa düşünür. Bəziləri qonaqlıqlara, digərləri səfərlərə hazırlaşır. Lakin bunların arxasında bir də qidalanma dayanır. Bayramın ən sevindirici, göz oxşayan tərəfi odur ki, ailədəki bütün üzvlərin sevdiyi yeməklər, şirniyyatlar bişirilir, salatlar hazırlanır. Bir sözlə ürəyin istədiyin bütün təamları bayram günü və bayramdan sonrakı günlərdə süfrədə bir arada tapmaq mümkündür. Əksəriyyətimiz tətil günlərindən istifadə edərək evdə keçirdiyimiz saatların elə əksəriyyətini yeməyə həsr edirik. Ancaq həkimlər məhz belə günlərdə daha diqqətli olmağımızı tövsiyə edirlər. Çünki eyni gündə və qısa zaman ərzində müxtəlif cür qidaların qəbulu mədə-bağırsaq pozulmasına, zəhərlənmələrə səbəb ola bilir. Məhz bayram günlərində qidalanma rejimi sıxlaşır və biz çox zaman yeməyə nəzarəti itiririk. Etiraf edək, bu belədir. Bayramdan sonra isə yığdığımız artıq çəkilərlə mübarizə, pəhriz, arıqlama qayğıları başlayır. Bəs bayram günlərində necə qidalanaq? Bu sualımızı Tibb Universitetin Qidalanma və Kommunal Gigiyena Kafedrası müdiri İbrahim Əhmədov cavablandırıb. Çox müxtəlif xörəkləri bir-birinin eyni vaxtda qəbul edib, orqanizmə, mədə-bağırsaq sisteminə, eləcə də digər həzmlə əlaqədar olan endokrin sinir sistemlərinə, ürəklərinə, ürək damar sisteminə ağırlıq salmasınlar. Hazırlanan bu xörəklər istifadə olunana qədər və xüsusilə də o qalan xörəklərin növbəti gündə istifadə olunması təkrari,
yəni tətbiqi insanlar arasında mədə bağırsaq pozunluqlarına və qida zəhərlənmələrinə səbəb olan amildir. Ona görə yaxşı olar ki, o hazırladıqlarını bir dəfə istifadə edəcək qaralda hazırlasınlar, çox eləməsinlər. Və əgər o müəyyən qədər qalıbdırsa da bunu hökmən soyuducuda saxlamaq və sonra ondan ancaq bir dəfə istifadə etmək. Rəngarəng, cürbəcür xörəklərdən istifadə eləsinlər. Amma hamısını eyni vaxtda istehlak etməkdən biraz çəkinsinlər. Yola saldığımız 2018-ci il beynəlxalq arenalarda bir sıra siyasi uğurlarımızla da yadda qaldı. Bu uğurlar içərisində Avropa Parlamentinin yeni qətnaməsini xüsusi vurğulamaq lazımdır. Məlum olduğu kimi, Strasburqda Avropa Parlamentinin plenar sessiyasında qurumun Xarici Əlaqələr Komitəsinin hazırladığı Xarici Fəaliyyət və Təhlükəsizlik Siyasəti üzrə qətnamə müzakirə edilib. Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsinin sədri, Avropa Xalq Partiyasının Almaniyadan olan deputatı David McAllisterin müəllifi olduğu qətnamədə Avropa İttifaqı və ona üzv olan dövlətlərin regional münaqişələrə ikili standartlarla yanaşmasını qadağan edən maddələr yer alıb. Yeni qətnamə Azərbaycanın maraqlarına tam cavab verir. Qətnamədə Avropa İttifaqının şərq tərəfdaşlığı ölkələrindəki dondurulmuş münaqişələrə vahid mövqedən yanaşma tələb olunur. Sənəddə digər vacib müddəa qaçqın və məcburi köçkünlərlə bağlıdır. Qətnamə şərq tərəfdaşlığı regiondakı münaqişələr zamanı yurt yuvasından didərgin düşmüş insanlara Avropa İttifaqı tərəfindən yardım edilməsini nəzərdə tutur. Xarici fəaliyyət və təhlükəsizlik siyasətinə dair yekun qətnamənin müzakirəsi zamanı erməni lobbisinin təsiri altında olan bəzi deputatların cəhdləri nəticəsiz qalıb. Onlar qətnaməyə xalqların öz müqəddəratını təyin etməsi ilə bağlı maddənin daxil edilməsini təklif etsələr də, bu təklif böyük səs çoxluğu ilə rədd edildi. Qeyd edək ki, sözü gedən yekun qətnamə Avropa İttifaqının xarici siyasət istiqamətlərini müəyyən edən əsas sənəddir. 2018-ci ildə özündən əvvəlki illər kimi çox intensiv siyasi fəaliyyətlə müşahidə olundu və 2018-ci ildə həm ölkə başçımız dünyanın bir çox bölgələrinə, bir çox önəmli ölkələrə səfərlər etdi, həm dünyanın bir çox ölkələrinin rəhbərləri Azərbaycana səfərlər etdilər. Azərbaycanda beynəlxalq miqyaslı tədbirlər keçirilməkdə yenidə davam etdi. Bizim fəaliyyətimizlə bağlı onu deyə bilərəm ki, Milli Məclislə Avropa Parlamenti arasında fəaliyyətlərdə daha bir addım irəli gedə bildik və bu il Avropa Parlamentində qəbul olunmuş yekun qətnamədə Azərbaycan Respublikasının və Azərbaycan vətəndaşlarının maraqlarını tam qane edən mətndə qətnamə qəbul olundu. Yəni buna Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və eləcə də Dağlıq Qarabağ münaqişəsinin yalnız və yalnız beynəlxalq hüquq prinsipləri və normalar çərçivəsində həll olunması aiddir. Və elə hesab edirəm ki, 2018-ci il Azərbaycan üçün həm siyasi nöqtəyi nəzərdən, həm iqtisadi nöqtəyi nəzərdən böyük uğurlarla yadda qalacaq. Bizim bayram proqramımız davam edir. Bugün tam fərqli bir formatda sizin qarşınızdayıq və növbəti qonaqlarımızı təqdim etmək istəyirik. Bu dəfə qonaqlarımız bizim öz həmkarlarımızdır. Bəli, ona görə də elə onları dost deyə təqdim etmək istəyirəm. Çünki artıq studiyamızdadır və bizim nəşə dolu, gülüş dolu anlarımız başlayıb bu fasilələrdə. Xoş gəlmisiniz. Hamınızın yaxşı tanıdığı, amma yenə də verilişin formatına uyğun olaraq təqdim etməliyik. Azər, yəqin cazə verərsən xanımlardan başlayım. Bəli, ATV xəbərin əməkdaşları Pərvin Əsgərli, bizim Əsmərimiz Nəcməddin qızı və təbii ki, ATV-nin özəl və gözəl nümayəndəsi Azər Axşam. Sevimli həm aktyorumuz, həm də aparıcı dostumuz. Xoş gəlmisiniz dostlar. Çox sağ olun. Bayramınız mübarək olsun. Sizin də şərli olsun sizə. 2019-cu il. Aparıcılar hamısı bir yerdə. Hamısı danışacaq. Məşq eləmişik. Elə hamınızın bayramı mübarək olsun. 5 aparıcı, yəqin mən söz verim ki, biz yoxsa sözdən dolu insanlar və xanımlarla başlayayım yenə də. Və mənim həmkarlarım, bizim bir böyük arzumuz var təbii ki, bir xəbər aparıcısı olaraq qələbə xəbərini çatdırmaq. Amma yenə də 2019-cu il üçün artıq ikinci gündür və əhval yüksək, insanlar bayram əhval ruhiyyəsində. Bayram təbriklərinizi ilk olaraq alaq, sonra da Azər Məlik. Əvvəl sizi, bizim öz kollektivimizi, daha sonra isə bizi izləyən bütün tamaşaçıların bayramını təbrik edirəm. Yenə də üzrədik fırlandı, başınızı sizi. O da onlar yerinə düşər. Hər kəsin bayramını təbrik edirəm. 2019 bizim hər birimizə xoş günlər, sağlamlıq gətirsin. O
bir neçə gün əvvəl bayram təbriki çəkəndə demişdim ki, 2019-cu il üçün bu boyda arzular siyahım var. Kimin o boyda arzular siyahısı varsa, onların hamısı bir-bir reallaşsın deyirəm. Amma qeyd edirəm ki, sizə deyəsən bu 2019 artıq düşərli olub, bugün xüsusilə gözəl görünürsünüz. Bəli, çox təşəkkür edirik Şahin, çox sağ olun. Mən də öz növbəmdə təbriklərə... Yaxşı ki, gəldi 2019-u belə görsənməyəcək. Azər, mən də öz növbəmdə təbriklərə qoşuluram. Hal-hazırda ekran qarşısında oturub bizi izləyən bütün tamaşaçılarımızı, təbii ki, studiyada ekran qarşısında olan bizləri və sizin görə bilmədiyiniz bizim texniki əməkdaşlarımız var. Elə onların da bayramını təbrik edirik. 2019 xeyirli, uğurlu gəlsin. 2018-də arzu edib də həyata keçə bilməyən arzularınız inşallah bu il həyata keçmiş olsun və elə həmkarım Lalənin də dediyi kimi bizim bir arzumuz var. O da 2019-da bir xəbər aparıcısı olaraq qələbə xəbərini vermək nəsibimiz olar inşallah. İnşallah biz buna çox inanırıq və İnşallah. Səhər-səhər xoş gördük səni. Çox sağ olun, düzdür, təşəkkürlər. Hərdən axtarır gözüm səni. Bəli, darıxıram sənin. Yaxşı deyil, yanında oturub, yaxşı deyil. Amma yaxşı ki, bugün buradasam, sənin də təbriklərini işləyək. Yox, yaxşı deyil. Yəni, 2018-ci il... Mən özümü sığortaladım, hərdən dedim. 2018-ci il təbii ki, mən ümumiyyətlə həmişə fikirləşmişəm ki, əgər bir insanın həyatına nəsə alınmırsa, burada ilin günahı yoxdur. Sadəcə olur, həyatda həm uğurlu günlərimiz olur, həm bizi peşman edən günlərimiz olur. Ən vacib olan odur ki, hər zaman ölkəmizin uğurlu günləri olsun. Çünki bir insanın taleyində baş vermiş problem bir millətin problemi deyil, amma bir ölkənin problemi bütün millətə aid olur. Bizim ölkəmizin problemləri olmasın, bizim ölkəmiz hər zaman çiçəklənsin. Amin. Çünki bizdən sonra gələn nəsillərə, necə ki, bizə bu ölkəni sağlam şəkildə saxlayıblar, qoruyublar, biz də onlar üçün onları qoruyub saxlamalıyıq. 2019-cu il hər kəs üçün uğurlu olsun, bütün insanlıq, bütün dünya üçün uğurlu olsun, təkcə bizim üçün deyil. Çünki əgər bütün dünyada sülh olarsa, bizdə də sülh əmin-amanlıq davam edə bilər. Mən bunu arzu edirəm hər birimizə və təbii ki, 2018-ci ildə çox maraqlı anlar yaşadıq, səhər verilişində oldum həqiqətən də və bugün də bura gələndə bir anlıq elə bildim ki, səhər verilişində, nəysə, aparıcı kimi gəldi, nəysə, mən istəməm Azər, bu şey. Azər, qeyd edirəm ki, mən ümumiyyətlə səni eşitmək istəmədim. Azər, qeyd edirəm ki, il əgər uğursuz alınıbsa, yəni səhərdə alınmayıbsa işlər, ev yoxdur. Bu ilin günahı deyil. İlin günahı deyil, insanın öz günahıdır. Bax, bir sual mənim maraqlıdır. Bununla bağlı mübahisələr çox gedir. Bəziləri deyirlər ki, hər şey insanın özündən asılıdır. Bəziləri deyirlər ki, xeyir, bəxt amili, tale böyük rol oynayır. Azər axşam necə düşünür? Yox, təbii ki, mənə elə gəlir ki, mən həmişə bu sözə inanmışam. Deyir, yaxşılıq Allahdan, pislik insanın özündən gəlir. Əgər bir insan həyatında hər hansı bir alınmayan məqamlar varsa, təbii ki, onun səhvləri ola bilər, var insanın. Amma qəza və qədər də var, bir yazı da var ki, bizim borcumuzdur ki, başımıza gələn hər bir hadisə ilə barışaraq yeni yollar axtararaq həyatımızı davam etdirək. İşdə də bu belədir. Məsələn, elə bir proyektlər olur ki, sən ona böyük ümidlər bəsləyirsən, amma proyekt efirə çıxdıqdan sonra görsən, istədiyin o şeyləri ala bilmədin. Bu deməkdir ki, mən doğru proyekt etmədim, mən doğru aparıcılıq etmədim və yaxud doğru veriliş olmadı. Sadəcə zövq, tamaşaçı həmin anda o proyekti sevdi, qəbul edədi. Elə vaxt olur ki, ən yüksək düşündüyün qəbul olunmur, amma ən az düşündüyün bir şey daha çox qəbul olunur. Belə məqamlar da var. Amma Azər istədiyin layihəyə gedəndə, yəni orada sənin o gülüşün ona rəng qatır. Əlbəttə, əlbəttə. Və qızlar, xanımlar... Ən yadda qalan əbul. Bəli, nəyi soruşacağım? Biz demək olar ki, gündə bir yerdəyik. Bugün bayram əhval-ruhiyyəsidir və biz, belə deyək, bizi o ciddi çərçivəyə salan pencəklərimizdən kənar olmuşuq. Şahin dediyi kimi gözəl bir geyimdə libasa. Yəni, səmimi bir söhbət edirik və gün ərzində səhər 2 saat gərgin bir iş rejimimiz olur. Bax, siz özünüz bir gün efirdə olursunuz, digər gün həm redaktor kimi, həm də bir tamaşaçısınız. ATV səhərdə ən çox nəyi izləyirsiniz, yoxsa siz də mi bürcləri həvəslə gözləyirsiniz? Nə yalan deyim, mən bürcləri gözləyirəm, həqiqətən. O xatam bürcün nümayəndəsi olaraq, yəni özümüz də studiyada olduğumuza görə elə efir studiyasından efirdən söz verir ki, o xatam bürcün yalnız yaxşı şeylər deyəcək bundan sonra. Yaxşı proqnozlar deyəcək. Zəhmət olmasa, hə. Mən hava proqnozunu gözləyirəm, nə yalan deyim. Elə onu da özümüz hazırlayıram. Çünki biz çox erkən saatda gəlirik işə və biz evdən çıxanda hava qaranlıq olur. Mən başa düşə bilmirəm, bugün hava soyuq olacaq, yoxsa isti. Geyim seçməkdə də çox qərarsız qalıram, ona görə hava proqnozunu gözləyirəm.
bilirəm ki, atamız səhər bitəndən sonra artıq, belə deyək də, günə rəsmi olaraq başlayandan sonra nə giyinəcəm, necə olacaq? Qadınların ən böyük problemi nə giyinəcəm? Kişilərin isə nə yiyəcəm? Əsmər. Bəli. Biz burada bu bayram belə deyək proqramımızda, buraxılışlarımızda musiqili qonaqlarımız tez-tez olur və onların hamısından soruşuruq və çoxları da deyir ki, biz yeni ili tamaşaçılarla keçiririk, müəyyən zallarda, tədbirlərdə, şənliklərdə keçiririk. Bəs maraqlıdır xəbər aparıcıları, özüm xəbər aparıcısı olsam da, mənim üçün məhz siz çox maraqlıdır ki, siz necə keçirirsiniz? Yenidir. Pərvin, Əsmər. Necə keçirdiniz? Orada harada keçirdiniz? Balakənə mi keçirdiniz? Biz 31-i işdəydi. Tamaşaçılarımız üçün biz də bayram buraxılışı hazırladıq xəbərlərdə. Çox maraqlı bir efirimiz oldu. Daha sonra təbii ki, ailəmin yanına getdim. Onlarla gözəl bir bayram yeməyi idi. Daha sonra qalan hissəsində də biraz dostlarımla keçirdim. Belə. Bəli. Elə, mən də Əsmərlə eyni gündə, eyni saatda işdə olduğuma görə elə bu ildə biz iş başında keçirdəcəyik yeni ilimizi. Elə işdən sonra vaxt qalırsa doğmalarımızla sürə ətrafında bayramımızı qeyd edirik. Yeni ilini necə keçirdik bu bayramı? Hələ də yeni ilini keçirdik, yeni keçirdik tarzı. burada bir sirr açaq tamaşaçılarımıza ki, Əsmərlə Pərvin bir yerdə işləyirlər, daim bir yerdədirlər. Yəni, bir nəfər efirdə olduğu müddətdə digər insan kadr arxası ona kömək edir. Müəyyən materialların hazırlanmasında, yığılmasında. Bu insanları yalnız biz bir yerdə görə bilirik. Və adətən yeni il süfrəsi olanda. Hətta biz eyni yerdə, üzr istəyirəm, eyni yerdə yaşayırıq. İstiqamətdə. Eyni ərazidə yaşayırıq. Bəli, bir gedib, bir gəlirlər. Və adətən yeni illə bağlı, məsələn, 31-ini keçirdik də biz 3 gün öncə. Məsələn, çağırırlar, qonaq dəvət etmək istəyirlər. Deyirəm ki, burdan bütün polislərimizi də salamlayıram. Hər zaman bir söz deyirəm. Polislər ya xəbər aparıcı və yaxud televiziya işçiləri fərqi yoxdur. Biz gücləndirmiş iş rejimində çalışırıq. Bəli, çünki 31-i 20:30-da ana xəbərdə idi. Şəxsən mən 31-i səhərə qədər yatmadım yəni. Xəbərlərimizdədir. Gəlir ki, gücləndirilmiş işdir. Bəli, yəni televiziya işçilərinin ən böyük bayramı tamaşaçı ilə ünsiyyətdə olmaq, tamaşaçı qarşısında olmaq. Sizi çox sevirik, hər zaman bizi izlədiyiniz üçün də sizə təşəkkür edirik. Təbii ki, bu da bizə zövq verir ki, tamaşaçılarımız yeni ildə darıxmırlar. Biz də onlar üçün əlimizdən gələn edirik ki, xəbərlərimiz baxımlı, maraqlı olsun. Bu bizə zövq verir. Və bizdə şov proqramlar da olur, ayı. Ancaq xəbərdə hərdən şov proqram. Və yeni layihən çox uğurlu alındı. Bəli, çox şükürlər olsun. Bəli, şükürlər olsun. Və Soy şirkətinin təbii ki, ATV ilə müştərək layihəsidir. Əslində çox sevdiyim bir janrda olan bir layihədir. Özünü tapdığım bir gözəl bir layihə. Əslində özümü çoxdan tapmışam. Yox, çünki sən adətən şov, yumoru çox sevirsən və həqiqətən də mən orada Azər axşamı olduğu kimi görə bildiyim üçün. Çox sağ ol, təşəkkür edirəm. Çox duzlu zarafatları. Sağ ol, Şahin, Allah razı olsun. Çünki xatırlayıram, biz ATV səhər yeni efirə tamaşaçılara çıxanda ilk günlərdən böyük bir rəğbət qazandı. Və hətta tamaşaçıların biri çox gözəl bir kompliment kimi söyləmişdi ki, Lalə, sən bunu indi, yəni mən tamaşaçı adından deyirəm, öz adımdan yox. Lalə, sən verilişin gözəlliyi, sənsə Azər də duzudur. Yəni ona görə deyir ki, duzlu və məzəli zarafatlar. Qızlar, bəs kadr arxasında nələr baş verir? Deməli, o gün. O sala da cavab verəcək. Biz, əziz tamaşaçılar, inanın, kadr, siz efirdən gördüyünüz məqamların arxasında çox maraqlı hadisələr baş verir. Məsələn, bizim Əsmər efirə çıxanda, Lalə xanım bir dəfə çəkmişdiniz telefonla mən çıxanda. Burada balaca bir masa var. Balaca bir. Bizim kamera çox yüksək olduğuna görə, məsələn, biz o masanın üzərinə çıxırıq ki, bizim kadrımız normal alınsın. Ayaq altı. Ayaq altı. Ayaq altı. Yəni, sonra bəzi bir də görürsünüz ki, efirə gecikmələr olur. Demirik ki, yəni əlavə idmana getməyimizə ehtiyac yoxdur. Burada çox gözəl idman edirik. O qədər operativ şəkildə. Yəni, 2 saat ərzində 3 xəbər buraxılış hazırlayırıq. Şəraitdə çalışırıq. Hətta öz qrim otağımıza, hazırlaşma saatlarımızı saat 5-dən təsəvvür edin, dəyərli izləyicilərimiz. Gəlirik və çox mehribancasına görüşüb. Amma gəlir səhər-səhəri, sabahınız xeyir olsun. Yarı yataraq. Maraqlı bir hadisə də olmuşdu. Onu Azər daha yaxşı bilir. Azər, istəyirəm onu sən danışasın, yoxsa kim danışsın? 2018-in ən yadda qalan səhər verilişi. O da o idi ki, deməli, həmin gün çox əslə yuxuluydum, biraz tam ayılmamışdım. Yazılıb ki, xəbər aparıcısı Əsmər, orada Pərvin dayanıb. Mən də bir dayanıb Pərvinə baxam, indi isə xəbər aparıcısı Əsmərə sözləyir. Pərvin belədir.
Narahat olma. Lalə dərhal situasiyanı ələ alaraq düzəltdi. Sonra dedi, nə olubdur? Mən görürdüm, Pərvin onu. Niyə əsməl? Söhbət eləyəmiz. Burada belə yazılmışdı. Dostlar, bütün planlarınız reallaşsın bu yeni ildə. Bütün arzularınız reallaşsın. Sənlə bahəm. Uğurlu olsun sizin için. Teşekkür. Çox sağ olun. Eynən, qarşılıqlı biz də sizə arzular hazırlayırıq. Və sizi birlikdə yenə həmrəy bir şəkildə inşallah ATV səhərimizi, xəbərlərimizi birlikdə təqdim edərik. Tamaşaçılarımıza ancaq xoş xəbərlər verərik. Axşam da Azər axşamı izləyə-izləyə üzümüzdə təbəssümümüzü bərpa və təmin edərik. Dincələrik. Yəni Azər işləyir, biz dincələrik. Nə olur. Və mən sonda mahnı oxumaq. Yoxum, orada. Buyur. Az sonra ifaçı qonağımız olacaq, bir xanım qonağımız. O səsləndirəcək. Sizə təşəkkür və gözəlliklər. Sağ olun, təşəkkür. Sizə təşəkkür edirik, uğurlar. Sağ olun, təşəkkür olun. Sağ olun. Bu ildə vətəndaşlara şəffaf və operativ xidmət təqdim edən Asan Xidmət yenicə qədəm qoyduğumuz ildə də inkişaf dinamikasını azaltmaq fikrində deyil. O, yenə də hər bir vətəndaşın məmnunluğu üçün çalışacaq. Geridə qoyduğumuz il ərzində Asanın uğurları kifayət qədər oldu. Bu haqda Asan Xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elnur Niftəliyev ATV Səhərə məlumat verib. Vaxtı ilə pilot layihə kimi fəaliyyətə başlayan Asan Xidmət mərkəzlərinin sayı 2018-ci ildə 15-ə çatdı. 2018-ci il ərzində daha 3 asan xidmət mərkəzi açıldı. Mingəçevirdə, İmişlidə və Şəkidə. Onların hər biri asan həyat kompleksidir. Bu il, 2019-cu ildə daha 5 asan xidmət mərkəzinin açılması nəzərdə tutulub ki, bununla da ilin sonuna kimi xidmət mərkəzlərimizin sayı 20-yə çatacaq. O yerdəki asan xidmət mərkəzləri fəaliyyət göstərmir. Həmin rayon və şəhərlərimizdə isə səyyar asan xidmət, 10 avtobus, 1 səyyar qatar fəaliyyət göstərir ki, burada da başlıca məqsəd vətəndaşlarımıza bu xidmətləri daha əl çatan və daha innovativ, müasir üsullarla çatdırmaqdır. Və asan xidmət vətəndaşların məmnunluğunu hər zaman qazanır və bu illər ərzində aparılan sorğularda məmnunluq əmsalı 98-100% arasında olub. Ötən il 2018-ci ildə ISESCO Asan Prize təsis etdi, hansı ki öz üzv ölkələrinə bu dövlət xidmətləri ilə bağlı yenilikləri, nailiyyətləri əldə edən ölkələrə veriləcək Asan Prize və bir sıra ölkələrdə Asan xidmətin tətbiqi ilə bağlı danışıqlar aparılır, sənədlər imzalanır. Əfqanistanda Asan xidmət fəaliyyətə başladı, eyni adlı bir xidmət. 2018-ci ildə elektron hökumətin inkişafı mərkəzinin biz inzibati binasının açılışını gerçəkləşdirdik. Bu inzibati binanın açılışı ilə elektron hökumət sahəsində çox böyük, müsbət irəliləyişlərə doğru artıq başlanıldı. Burada eyni zamanda InnoLand mərkəzi fəaliyyət göstərir. Bu xidmətlər getdikcə daha da elektronlaşacaq. Bəzi hallarda heç vətəndaşların xidmət mərkəzinə gəlmədən belə xidmət alması gerçəkləşəcək. Bayram əhval-ruhiyyəsi ilə biz davam edirik. Bugün ATV Səhərin xatırladaq ki, tam fərqli bir formatda növbəti buraxılışını təqdim edirik. Odur ki, yenə də sözü musiqiyə veririk və növbəti musiqili qonağımızı indi, belə deyək, ATV Səhərin səhnəsinə dəvət edəcək və o xanımı biz çox sevirik. İndi gəlişi ilə studiyamıza gözəllik gətirəcək Azərbaycan Respublikasının əməkdar artisti Gülüstan xanım Əliyeva. Azalan inamlar Hər şeyi çox soyutdu Səninlə aramızda olanlar Hər gün daha qısa cümlələr Hər gün azalan söhbətlər Yazarkən tükənir kəlmələr Sevgimiz soyudu
gün azalan inamlar her şeyi çok soyuttu seninle aramızda olanlar her gün daha kısa cümleler her gün azalan söhbetler yazarken tükenir kelimeler sevgimiz soyudu nihayet düşündüm Çox təşəkkürlər. Bayramınız mübarək. Əslində, bu mahnı həm də gözəl bir bayram təbriki idi. Çünki oradakı sözlər həqiqətən də bir küsə, bir ayrılığa yadıq, yoxuq. Qalan hər şey bizim olsun. Və ən əsası, ürəklərə təsir eləyən bir mahnıdır. Çox gözəl. Çox təşəkkür eləyirəm və arzu eləyirəm ki, hər zaman dost qalmağı bacaraq. Ötən illərimizdə nələr olubsa, hamısı qalsın keçmişdə, hamısı qalsın ötən illərdə və irəliyə bir dost kimi sevgi ilə, məhəbbətlə baxaq hər zaman. Bəli, əl-ələ, həmrəy. Əlbəttə, əlbəttə. Ötən illər nə olub, bu illər nə olacaq, çoxdur sözümüz, bəlkə keçək, əyləşək, rahat-rahat söhbətimizi eləyək bu bayram günündə. Hər zaman olduğu kimi yenə də gözəlsiniz. Təşəkkür eləyirəm. Bunu mütləq qeyd etməliyəm, çünki bilirsiniz, mənim sizə özəl bir simpatiyam var. Təşəkkür, qarşılıqlıdır. Sağ olun. Və bəli, ötən il Gülüstan Əliyeva üçün nə ilə yadda qaldı? Valla, həmişə bu sualları verirlər. Daha çox da il bitdikdə. Bitəndə, bəli. Bəli, siz bu həyatın içində, bu sənətin içində, bu yaradcılığın içində büşən, bunlarla yaşayan insanlarıq. Həmçinin siz də, biz il başlayanda heç düşünmürük ki, bir aydan sonra nə olacaq, üç aydan sonra biz nə inəyəcək. Mən düşünürəm ki, sizlər də bu insanlardasınız ki, yəni hesabsız, kitabsız yaşayan adamlarıq. Yəni sadəcə olaraq yaradcılığımızla məşğul oluruq, işlərimizlə məşğul oluruq və əlbəttə ki, 2018 hər ilin insan ömründə öz yeri var, hər ilin insan ömründə bir izi var. Əlbəttə ki, yaradçılığımda yeni mahnılar, yaradçılığımda yeni layihələr, bir sıra layihələrə qoşuldum. Əlbəttə ki, seçkilərlə bağlı çox böyük bir layihələr oldu, bir kampaniyalar oldu. Yəni, burada da əlbəttə ki, yorulmadan iştirak etdik və hər zaman xalqın içərisində oldum. Bu mənim üçün ən dəyərlisidir, ən önəmlisidir. Çünki bizi sevən insanlar bizi efirdən gördükləri qədər istəyirlər ki, daha da canlı görsünlər və əlbəttə ki, bunları biz etdik və bizi sevən insanlarla, bizi görmək istəyən insanlara bölgələrimizdə daha çox oldum bu il, yəni onlarla konsert proqramlarında görüşdüm və bu mənim üçün daha xoş xatirədir. Əlbəttə ki, pedagoji fəaliyyət, əlbəttə ki, operadakı fəaliyyətim bunlar da ki, yəni öz axarıyla. Bəli, ötən il həqiqətən də ölkəmiz üçün də çox tarixi əhəmiyyətli bir il oldu. Bəs təbii ki, hər bir insanın arzuları da var, planları da var. Gülistan xanımın planları nədir? Hesablı, kitablı olan. Nə istəyirsiniz, nə gözləyirsiniz bu 2019-cu ildə? Həmişə çox maraqlı bir fikir, yəni bir
insanın, bu, mən düşünürəm ki, bu bir maliyyəçi bir insanın dediyi bir sitatdır. Deyir ki, arzular bizim gələcək həyatımız üçün ömrümüzə aldığımız kreditlərdir. Yəni, arzular əlbəttə ki, nə qədər ki var, biz yaşayırıq. Yəni, arzularımız varsa, həyatımız da deməli davam edir. Əlbəttə ki, 2019-da daha böyük arzular var, daha böyük yəni, planlarımız var, konsert planlarımız var, kliplər var bir neçə dənə. Ay, mən ötən ildə onu demədim, ən əsası ki, mənim televiziyada, yəni Azərbaycan televiziyasında çox böyük bir film konsert layihəm həyata keçdi. Mən ona görə yaradıcılıq qrupa buradan təşəkkürlərimi bildirməsəm olmaz. Yar Qasidə adlı, yəni böyük bir film konsertim oldu. Yəni bunu mən 2018-in ən böyük uğurlarımdan sayıram. 2019-da bunun davamı olacaq, kliplər olacaq. Mən neçə illərdir artıq klip işləmirəm. Yəni bu olacaq, yeni mahnılar olacaq, bir duet olacaq. Yəni oxumuşuq artıq hazırdır. O zaman hazırdır. Bu il yeni ildə yeniliklərlə dolusunuz. İnşallah, inşallah ki, inşallah. Və dediniz ki, hesabsız, kitabsız başlayıram. O zaman Gülüstan xan, mən sizə diqqətlə qulaq asıram və belə çıxır ki, insan bir işi sevdikdə və ürəkdən etdikdə o zaman uğur özü gəlib onun qapısını döyə bilir. Mütləq. İnanın ki, nə qədər zəhmət çəkirsənsə onun qarşılığını o qədər alırsan. Bəli, ancaq çalışmaq lazımdır. Hər bir işdə fərqi yoxdur sən hansı sahədəsən, kimsən. Əsas odur ki, sənətini sevəsən, peşəni sevəsən və ona bağlanaraq sənətin adına bir işlər görəsən. Onda xoşbaxt olur insan. Əslində, insan. Uğur dedikdə, Gülistan xanım, biz indi hərə özü üçün bir uğur səviyyəsi fikirləşib. Bəli. Və hər bir insan üçün təbii ki, fərqlidir. Bax, Gülistan xanım, Gülistan Əliyeva artıq uğur qazanmış, kifayə qədər populyarlıq olan, öz tamaşaçıları, öz fanatları olan bir insandır. Bəs bundan sonraki uğur nə ola bilər? Bundan sonraki mərhələ, hədəf nə ola bilər Gülistan xanım üçün? Bilirsiniz, bu uğurları qazanmaq üçün çox uzun yol keçmişik. Yəni, əlbəttə ki, mənim yaşıdlarım, mənim yəni səviyyəmdə olan sənət insanları, yəni ən önəmlisi, ən başlıcası bunu qoruyub saxlamaq, ən başlıcası, yəni ən çətini budur. Mən düşünürəm ki, əgər bunu qoruyub saxlaya bilsək, onun üzərinə əlbəttə ki, yeniləri gələcək və bu fəaliyyətimiz, bu həyatımız içində əlbəttə ki, o uğurları biz əldən buraxmayacaq. Bəli, və hər birimizi bu uğura gətirən tamaşaçı qəlbində olan sevgidir. Bəli, o zaman hər birimizə tamaşaçı sevgisi arzusuyla bizim qısa bir fasiləmiz var. Daha sonra davam edəcəyik. Bəli, və biz davam edirik. Bugün musiqiyə çox yer verdik, çünki bayramdır və verilişimizi də elə musiqi ilə bitirəcəyik. Sizə təşəkkür edirik gəldiyiniz üçün bu bayram günü bizim yanımızda olduğunuz. Xoş oldu sizinlə söhbət eləmək. Mən də sizə təşəkkür edirəm dəvətinizə görə, hər zaman sənət adamlarını diqqətdə saxladığınıza görə sizə, ATV kanalına təşəkkürümü bildirirəm və arzu edirəm ki, üzümüzə gələn bu bahar, üzümüzə gələn bu bayramlar bizim doğma torpaqlarımızda, Qarabağımızda olsun və biz təbriklərimizi sizinlə bərabər oradan edək, əzizlərim. Amin. İnşallah. Yeni iliniz mübarək olsun. Bu bizim hər birimizin arzusudur. Elə bu arzularla da sağollaşırıq. Bu yeni ilin hər bir tamaşaçımız üçün, hər bir tamaşaçımız üçün uğurlu olmasını, düşərli olmasını arzulayırıq. Qoy bu 2019-cu ildə kimin nə planları, nə arzuları varsa hamısı yerinə yetsin. Canınız sağ, cibiniz dolu olsun. Və musiqimiz sağ olun. İnşallah.
bax, bəri bax, bəri bax, yazda əsəl toy olacaq. Ay bəri, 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 ay bəri bax, yazda əsəl toy olacaq. Ay bəri, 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 ay bəri bax, yazda əsəl toy olacaq. Come on.